Salam əziz müəllimlər, mən Nur Mustafazadə, metodika üzrə təlimçi olaraq fəaliyyət göstərirəm. Bugünkü mövzumuz seçim nəzəriyyəsidir. Bildiyimiz kimi, sinifdə intizam və idarəetmə sistemi çox önəmli məqamlardan biridir. Şagirdlərdə özünü tənzimləmə, özünə nəzarət bacarıqları inkişaf etdirmək, öyrənməni inkişaf etdirmək və bunun üçün doğru mühiti yaratmaq üçün elmi cəhətdən təsdiqlənmiş seçim nəzəriyyəsindən istifadə olunur. Seçim nəzəriyyəsi nədir? Seçim nəzəriyyəsi Amerikalı psixoloq və psixiatr William Glasser tərəfindən hazırlanıb. Bu nəzəriyyəyə əsasən insanlar davranışlarını xarici amillərlə deyil, daxili ehtiyaclarına və hisslərinə uyğun özləri seçir. Yəni ki, kimisə dəyişmək yox, onu öz davranışlarını anlamağa və idarə etməyə kömək etməyə əsasdır. Yəni ki, şəxsin davranışı kənar təsirlərə görə deyil, öz hisslərinə görə davranmasının səbəbidir. Davranış insanın öz seçimidir. Davranışı dəyişmək üçün mühit dəyişməlidir. Və insanın 5 əsas ehtiyacı vardır bu nəzəriyyəyə əsasən. Bu 5 əsas ehtiyacdan birincisi sağ qalmadır. Birinci ehtiyac, yəni sağ qalma ehtiyacı təhlükəsizlik mənasında istifadə olunur. Yəni rahatlıq, insanın rahatlığı, təhlükəsizliyi, qidalanması ən əsas ehtiyaclardan biridir. İkinci ehtiyac sevgi və mənsubiyyətdir. Yəni ki, başqalarına aid olmaq, sevmək, sevilmək, bu tipli duyğulara ehtiyacı var hər bir insanın. Üçüncü ehtiyac gücdür. Yəni bacarıq, özünü təsdiqləmək, hər hansı bir uğur əldə etmək və özünü təsdiqləmək. Dördüncü ehtiyac isə azadlıqdır. Azadlıq dedikdə nəyəsə məcbur edilməmək və yaxud da ki, nəyəsə istədiyi kimi seçmək imkanı. Və beşinci ehtiyac əyləncədir. Yəni sevinç, maraq, oyun, bunlara aid edilir. Hər bir insanın bu saydığımızın 5-inə də ehtiyacı vardır. Yəni ki, bu nəzəriyyəyə əsasən hər bir insanın bu saydıqlarımızda ehtiyacı vardır. Bəs müəllim üçün bu nə deməkdir? Yəni ki, şagirdlər davranışlarını özü seçir, müəllim də bu seçimi müsbətə yönləndirmək üçün mühit yaratmalıdır. Yəni burada söhbət intizam yaratmaqdan deyil, münasibət qurmaqdan və ehtiyacları anlamaqdan gedir. Yəni tutaq ki, hər hansı bir xoşa gəlməz, təhlükəli bir davranış varsa, əvvəlcə ehtiyacı araşdırılır, sonra həll planı tətbiq olunur. Şagirdlərin davranışlarının problemi 2 səbəbdən olur. Tələb olunan bacarığın lazım səviyyədə olmaması və həll edilməmiş problemlər. Yəni ki, bu nəzəriyyəyə əsasən problemli davranışlar uşaqların bacarıq çatışmamazlığından, yəni ki, bacarığın lazım səviyyədə şagirdlərdə olmamasından və həll olunmamış problemlərdən qaynaqlanır. Qısaca, uşaq pis deyil, sadəcə lazım olanı bilmir, deyir nəzəriyyə. Burada da 3 addımlı yanaşma vardır. Empatiya qurmaq, problemləri müəyyənləşdirmək və əməkdaşlıq etmək. Empatiya qurmaq, yəni şagirdi anlamaq, onu dinləmək, uşağın baxışlarından, hərəkətlərindən onu başa düşmək lazımdır. İkinci, problemi müəyyənləşdir. Yəni ki, konkret səbəbi tapmaq lazımdır. Şagirdin davranışındakı səbəb nədir? Problemi müəyyənləşdirmək lazımdır. Və üçüncü olaraq əməkdaşlıq etmək lazımdır. Şagirdin ehtiyaclarını nəzərə alaraq birlikdə həll yolu tapılmalıdır. Yəni ki, əməkdaşlıq edərək. Yəni ki, buradakı məqsəd nədir? Uşağa nə etməlisən demək yox. Səni nə çətinləşdirir deyib problemi birlikdə həll etmək lazımdır. Gördüyünüz kimi mən William Glasser'in seçim nəzəriyyəsinə ən qısa və anlaşılan şəkildə izah etməyə çalışdım. Dərsimiz bura qədərdir. Hər biriniz uğurlar diləyirəm. Sağ olun.